müsbətində və bu üstünlük də hesabda da əksini tapdı. 8-ci dəqiqədə Segovia hesabı açdı, 36-cı dəqiqədə o ikinci topu vurdu və hər iki halda da ona məhsuldar ötürməni edən Bargas oldu. Vurulan qolu bir daha izləyirik 8-ci dəqiqədə. Bargasın ötürməsindən sonra Segovia hesabı açdı. İkinci topda da yenə asistentli edən Bargas idi və bu dəfə də Segovia topu başı ilə effektli zərbə ilə ikinci topu qapıdan keçirdi. Ölkə kubokunun 8-də 1 final mərhələsinə bugün start verilir. Artıq bir görüş başa çatıb. Qarabağ, Qaradağ. Hərəkət Mahmudovdan çox sağdır, çox yaxşıdır. Daha bir ötürmə, Mahmudovun endirdiyi zərbə. Çətinliklə yenə də Zakatala. Həm burada Neftçi futbolçularına elə gəldi ki, rəqib futbolçu əli ilə oynayıb, amma epizodun təkrarında Şulxayev, Elmir görsün. ...11 metrlik cərmə zərbəsi... ...və Bargasın indirdi zərbəni... ...qapçı topu geri qaytardı... ...amma təkrar zərbə ilə... ...Neftçi 3-cü topu vurmağa müvəffəq olur... ...qarşılaşmanın 50-ci dəqiqəsində... ...hesab 3-0 olur... ...Samir Quliyev... ...Bargasın indirdiyi zərbəni... ...dəf eləsə də... ...amma... İkinci təkrar zərbə vurmağını olmaq mümkün olmadı. Bir də izləyirik. Topu geri qaytarır və təkrar zərbə. Hugo Bargas və 3-0. İki qolun asistentliyini edən Hugo Bargas bu dəfə özü fərqlənir 50-ci dəqiqədə. Epizodu bir də izləyirik. Segovia'nın biz 3 gol vurduğunu müşahidə etdik. Bununla hat-trickini rəsmiləşdirdi. Ölkə çempionatında isə qeyd etdiyim kimi epizodu izləyirik. Burada müdafiəçini aldatdı və bundan sonra Modov Mahmudovun endirdiyi zərbə və 5-0. 59-cu dəqiqədə Emin Mahmudov hesabı 5-0 edir. Hücum zamanı Ələskərov cinahda topu çox yaxşı saxladı. Görürsünüz, hücum mərkəzindən meyillənir. Özü bu hücumu zərbə ilə başa çatdırmağı düşündü. Alınmadı, amma Mahmudov topu ələ keçirib çox effektli zərbə ilə hücumu başa çatdırdı. Uzaq küncə getdi top. Qapı Osman Qurbanovu əvəz etdi. Zədələnən futbolçu. Hakim oyunu saxlayır burada. Burada isə Herrera oyundan kənar vəziyyətdədir. Qarşısını ötürmə. Müdafiəçilər topu uzaqlaşdırırlar. Sol ayağı ilə ayağına da yaxşı oturmuşdu zərbə. Və indi küncdən top oyuna daxil ediləcək cərmə meydançasında Neftçinin çox sayılı futbolçuları var. 6 futbolçu cərmə meydançasındadır. Topun yaxınlığında Bargas və Ələskərov. 4 nəfərdən ibarət canlı sədd Ələskərovun endirdiyi zərbə. Aralıda dayanıblar. Standart vəziyyətdən görək nə olunacaq. Top qapı qarşısına gəlir və Vaylodan inanılmaz bir reaksiya ilə komandasını real qoldan xilas eləyir Maksim Vaylo. Zakatala futbol zərbə də endirdi, amma qapçının da çevik reaksiyası. Episodun təkrarında qapı qarşısına göndərilən hücum zamanı Vəzir Musayev
Zaqatala komandasının gol vurmaq üçün əldə elədiyi imkan qapıya endirilən zərbə dəqiq deyil. Hətta zərbə dəqiq olsaydı belə, Vailonun bu topu Basov qapıcı ilə üzbəyiz qalır. Amma topu qapıdan keçirə bilmədi. Mirabdullah Basov 6-cı topu